Dünən günü Azərbaycanın bir çox şəhərlərində İlham Əliyevin şəkilləri olan posterlərin asılması barədə məlumat vermişdi. Güneyli soydaşlarımız bugün də həmin tendensiyanı davam etdiriblər. Bu dəfə Təbrizdə daha geniş cümlələr əks olunan plakatlar asılıb. İlham Əliyevin şəkilləri olan posterlərə bu cümlələr yazılıb. Cənab Prezident Türk Gəncliyi sizin mesajınızı alıb. Azərbaycan dövləti öz dövlətimiz, Azərbaycan Prezidenti öz prezidentimizdir. Biz hər zaman güneyli gənclər olaraq Azərbaycanın cəbhəsindəyik. Vətənimizin o tayı bu tayı yoxdur. Biz böyük Azərbaycanıq deyə güneylilər posterlərdə yazıblar. Həmçinin Azərbaycan ordusunun İranla sərhəddə təlimlərə başlaması güneyli soydaşlarımızı olduqca sevindirib. Təbrizin Azərəncümən xəbər saytı və Telegram kanalında Azərbaycan Müdafiə Nazirliyinin hərbi təlimlərinin keçirilməsi ilə bağlı məlumatı dərc olunub. Xəbərin şərh bölümündə yüzlərlə Güney Azərbaycanlı Azərbaycan və Fars dillərində rəylər yazaraq bunu böyük sevinç hissi ilə qarşılayıb və Azərbaycan ordusuna uğur diləyiblər. Güney Azərbaycanlı internet və sosial media istifadəçiləri bu səfahın Araz qırağında keçirdiyi təlimlərə tutarlı cavabdır. Azərbaycan var olsun, istəməyən kör olsun. Azərbaycana canlar fəda yaşasın, Azərbaycan əskəri və başqa bu kimi rəylər yazıblar.